19 mart 1994-cü il Bakı metropoliteninin 20 yanvar stansiyasında törədilmiş partlayış nəticəsində 14 nəfər həlakçı olmuş 49 nəfər yaralanmışdır. Məhkəmə sübut etmişdir ki, terror aktiyası Ermənistan xüsusi xidmət orqanları tərəfindən hazırlanmış separatçı Sadval Ləzgi təşkilatının üzvləri tərəfindən həyata keçirilmişdir. Kultas xəbər verir ki, bu barədə tarixçi alim dosent Zaur Əliyev xatırlatma yayır. Müəyyən olunmuşdur ki, Sadval separatçı təşkilatının həmin fəalları 1992-ci ildən etibarən dəfələrlə Ermənistanda olmuş bu ölkənin milli təhlükəsizlik baş idarəsi təşkilatının formalaşmasında, maliyyələşmesində və silahlanmasında yaxından iştirak etmişdir. 1992-ci ilin aprel-may aylarında 30 nəfər Sadval üzvü Ermənistanın Nairi rayonunun Lusachert kəsəbəsində yerləşən təlim-məşq bazasında xüsusi terror təxribat hazırlığı keçmişdir. İstintaq zamanı müəyyənləşdirilmişdir ki, təxribatçılar təlimata uyğun olaraq 20 yanvar stansiyası ilə yanaşı Bakının Nizami kinoteatrında, Respublika sarayında və Bakı lampa zavodunda da partlayışlar törətməyi planlaşdırmışlar. 20 yanvar Metro stansiyasında partlayışın törədilməsində ittiham olunan və Ermənistanda xüsusi terror təxribat hazırlığı keçmiş 36 cinayət məsuliyyətinə cəlb edilmişdir. Terror aksiyası Azərbaycan Respublikasının vətəndaşı Dağlıq Qarabağ urunda gedən döyüşlər zamanı 13 yanvar 1994-cü ildə əsir düşmüş və Ermənistan xüsusi xidmət orqanları tərəfindən əməkdaşlığa cəlb edilmiş Aslanov Azər Salman oğlu tərəfindən törədilmişdir. O, 1997-ci il 29 noyabrda Azərbaycana ekstradisiya edilir. Həbs edilən Azər Aslanov terror aktı ilə bağlı etiraflar edir. O bildirir ki, Bakı metropolitenində terror aktı törətmək göstərişini Erməni əsirliyində olarkən Erməni yazsı Zori Balayandan alıb OK dedi. Azəri Sanvel Babayanın otağında təlimatlandırılıb, onun təlimatlandırılanlardan biri də Mkritsyan idi. Məhkəmə araşdırmalar zamanı müəyyən olunmuşdur ki, 14 yanvar 1994-cü ildə Zori Balayan hərbi əsir Azər Aslanovla görüşmüş, Azərbaycanlılara qarşı mübarizədə bütün azsaylı xalqların bircə fəaliyyət göstərmələrinin vacibliyini bildirmişdir. 9 iyun 1994-cü ildə Ermənistan xüsusi xidmət orqanlarının Artur adlı əməkdaşı Aslanovun Bakıdakı mənzilinə zəng vuraraq onun sağ olduğunu bildirmiş və Azad olması üçün yaxın qohumlarından birinin İrəvan şəhərinə gəlməsinin zəruriliyini qeyd etmişdir. 16 iyun 1994-cü il tarixində Aslanovun anası Tacibat Aslanova İrəvana getmişdir. Azər Aslanova anasının həyatının təhlükə altında olduğunu bildirmiş. Bu təhdidlər altında o Ermənistan xüsusi xidmət orqanları ilə Ömər 75 təxəllüsü ilə daimi əməkdaşlığa cəlb edilmişdir. Azərbaycana maniyəsiz gəlməsi üçün Azər Aslanovun adına saxta sənədlər hazırlanmış, partlayıcı maddə isə müvafiq qaydada peçenye, şokolad və dezodorant qutularında gizlədilmişdir. Aslanov İrəvan-Van mineralniyə vod başı marşrutu ilə Azərbaycana gələrək 3 iyul 1994-cü ildə Bakı metrosunun 28 may və Gənclik stansiyası arasında qatarda terror aktını həyata keçirmiş və yenidən Ermənistan'a qayıtmışdır. 1994-cü ildə Bakı metropolitenində baş vermiş terror aktlarının təlimatçıları martın 19-u 20 Yanvar metro stansiyasında və ikincisi iyulun 13-ü 28 may və Gənclik stansiyalarının arasında Ermənistan xüsusi xidmət orqanlarının əməkdaşları polkovnik Karen Bağdasaryan və kapitan Seyran Sarkisyan olmuşlar. Terror aktının planı isə Zori Balayan'a məxsus idi. Bu hadisədən sonra dostları ilə məclis keçirən Zori Balayan çaxır stəkanını qaldıraraq tost deyir. Bakıda partlayış zamanı sanki mən Azərbaycanlı meytlərinin üstü ilə gəzirdim. Gün olsun bütün Azərbaycanlıların meydi üzərində gəzək və bu gün Zori Balayan sağdır, Əliyev bildirib.